Əziz dostlar, Sabunçuda yerləşən məhəllədəyik. Bu məhəllə fəlakətin məhəlləsi kimi təqdim olunacaq. Film izləyicilərinə hazırda artıq 4-cü gündür ki, burada rəngləmə işləri davam edir. Arxada filmin texniki heyəti və filmin rejissoru əyləşib. Səməd, Akif da dekoratorumuzdur, Arif rəssamımızdır, Arif Mikdir, Babəkdir bizə həmişə. Talib bir filmdədir. Sənin mikrofonun yoxdur? Səs yazılır, narahat olma. Sən olsun mikrofonu götür, laf mikrofonu yazılır. Götürməmişim mikrofonu. Narahat olma, yaxşı yazılır. Bu həyətin bu yerə gəlib çıxmasında da uşaqların döyür olur. Xüsusən də Akif, Talib, Babək. Gəlbək, gəl çay iç! Qardaşlar, yəni sağ olsunlar, çox əziyyət çəkmək. Hələ biri də deyir, oradadır. Borcumuz da işləyir ki, Akif da deyir ki, Akif da neçə illik sinir başlıyor? 72-dən bu yana işləyirəm Azərbaycan film konsolosu. 72-ci ildən bu yana? 72-ci ildən bu yana deyir. Karifeylərdən mən qalmışım bilir. Karifeylərdən. Akif da deyir ki, ələsir. Orada çay sürmək olar ha. Dəkən orada da çay sürmək. Akif da deyir ki, mən bu neçə illik praktikamda. Birinci dəfə deyir ki, beləncə film çəkdir. Və biz sənin avyonluşu. Avyon, biliriz, bu rənglərin, komik rolların, səhnənin rolu biliriz dəfə də. Yəni, komersiya filmində ilk dəfə də belə bir şey görürsünüz, yoxsa necə? İlk dəfə də. Yəni, dekoratordur Akif dayı, Akif dayı, Akif dayı, Akif dayı. Amma deyir ki, birinci dəfədir ki, mən bu cür həyətin 23 evin təməldən, 23-24 evdir, hələ? 24 ailəliyin, onların evlərinin rənglənməsi, bax görsən belə, əməlli dekorasiyadır, hə? Afro-amerikası. Hə, onların təmiri, yəni şpaklovkasından əhəngindən tutmuş, xırda detallara qədər hamısı rənglənir. Şadbanı rənglənir. Stolbanı rəngləyiblər, kabellərə kimi. Kabellərinə kimi rənglənib. Şıx çıxanına bax. Çənlər, şiddər, işıq şiddəridir, çənlər, hamısı rəylənir. Bax, bu qardaş da bizimlə birinci dəfə istəyir. Gələlim. Qonşular çay verirlər. Mən də bax, belə var. Sos çapdan müqəyətləm.